İran deməli reaktorlarıyla bağlı, o sentrifuqalarla bağlı, həm MAGATE-yə yanlış məlumat verib, MAGATE mütəxəssislərinə yanlış obyektlər göstərib və indi məlum olub İsrailə ki, artıq 61% deməli uranın zənginləşməsi İran tərəfindən həyata keçirilib. 61% siz təsəvvür edirsiniz. Ona görə də, yəni bu 2-3 gün bundan qabaq İranın Müdafiə Nazirliyinin və digər strateji obyektlərin zərbəyə məruz qalması bu kinonun sadəcə başlanğıcı idi, Sevinç xan. Yaxın həftələrdə siz bunun davamını görəcəksiniz. Yəni mən bu məsələdə İsrailin direniş göstərəcəyi və İranı biraz belə kobud, İranın hərbi strateji obyektlərini viran qoyacağını görürəm və hiss eləyirəm. Yəni hər şey ona doğru gedir. Çünki İsrailin baş naziri Benjamin Netanyahu da, İsrailin müdafiə naziri də yəni bununla bağlı fikirlər səsləndiriblər. İsraildə yeni müdafiə naziri var. Bu İran yenə də xoflanır ki, Zakir Həsənovla İlçin Quliyev İran İsrailin yeni müdafiə naziri ilə telefonla danışdılar. Yəni bu müəyyən məsələlər müzakirə olunur. Qardaş biz belə deyək də, bizə strateji dost olan bir ölkədir, yeni səfirliyi açılır. Biz özümüz bilərik kimlə hansı münasibətlər quracağıq. Amma sən bundan niyə xoflanmalısan? Sən niyə bundan qorxmalısan? Sən Ermənistanı, sənin Quranıvı, sənin məscidivi, sənin dinivi təhqir edən Ermənistanı özünə qardaş seçirsən. Şeyx indi uzun illərdən sonra nəhayət bunu Etiraf görüb edir ki, ki, etiraf edir ki, sən demə düşmən. dünənə kimi öpdüyü, bağrına bastığı İran mollaları bu qardaş deyilmiş. Bunlar üzr istəyirəm, bu bir deyim var, onu efirdə deməzlər, yəni onlardanmış. Yəni indi bunu başa düşür. Halbuki İran heç vaxt yəni gizlətməyib ki, o heç vaxt Azərbaycanın inkişafını istəmir.